Ordu günü bu il olması da Erməni xalqının hər zaman sevinclə qeyd olunan müqəddəs bayramlarındandır. Bunu Ermənistanın ex-prezidenti Ser Sargsyan deyib. Sargsyan ölkəsinin 2-ci Qarabağ müharibəsindəki ağır məğlubiyyətini etiraf edib. Hər il bugünü sevinclə qeyd edirdik. Amma bugün əhval ruhiyyə fərqlidir. Qurbanlara və digər itkilərə görə hamı kədərlənir. Ex-prezident xalqa müraciətində Ermənistanın mövcud hakimiyyətini xəyanətdə ittiham edib. Sənə xəyanət etdilər, arxadan bıçaqlandın, ağır yaralandın və bundan əvvəl son illərdə səni güzəşdə getmək və zəiflətmək üçün hər şey etdilər. Bugün minlərlə valideyn istismar edilməsindən danışır, amma kimsə ordunun tələyə salındığını bilmir. İşğalçı ölkənin keçmiş lideri Azərbaycanı təhdid etməkdən də çəkinməyib. Xocalı soyqırımının müəlliflərindən biri olan və Azərbaycan xalqı qarşısında saysız cinayətlərə əl atmış Cəllad Sargsyan 2-ci Qarabağ savaşındakı məğlubiyyətin qisasının alınacağını iddia edib. Ermənistan ordusu yenə də yumruğunun gücünü göstərəcək və düşmənə yaxın zamanda biabırçı keçmişini xatırlatacaq. Şübhəsiz ki, Sargsyan biabırçı keçmiş deyəndə 1990-cı illərdə Rus ordusu ilə birlikdə Azərbaycana qarşı həyata keçirdikləri işğalı nəzərdə tutur. O cümlədən törətdikləri Xocalı soyqırımı və digər müharibə cinayətlərini.